Salam əziz izləyicilər, sizinlə yenə Tayyip Ustadır. Mən Qum adasındakı növbəti manqal kompleksini təqdim etmək istəyirəm. Manqal kompleksimiz həmişəki kimi 15 kişilik kababdan və işlər asıldı. İçində o da davamlı işıqlar qoyulubdur. Manqalımızın yan tərəfində sırf kabab pişirmək üçün ocağımız yerləşir. Aksesuarlarından bir yerde hem odundan hem gazdan istifadə olunur. Bunun bu çıkası buradadır. Dumaq odu. Altında sirtməsi, küllük deyilər və istili ölçən cihazı var. Bu materialları mən sarayda yerləşən sənin qardaşından almışam. Aksesuarları, gəlmişləri, təşəkkürlər ona. Hələ ki, podvayt eləməyib materiallarından. Sizinlə Tayyip Usta'ydı. Gələn görüşlərə qədər əlaqə nömrələrim altında qeyd olunacaqdır. Sağ olun, təşəkkürlər.